Görəsən, nədir bu belə? Bəlkə tıq-tıq bilər. Öz dostları ilə Qobustana səyahət edən Tıq-tıq xanım balaca dostlarımıza qayalıqların sirrini və maraqlı məlumatları çatdıracaq. Bu sirli hadisələrin ən yaxşı tərəfi isə Tıq-tıq xanıma yeni bir dost qazandırması olacaq. Sonra isə qədim Qobustana gedərik. Qobustan, qayaların üstə sirli rəsimlər olan yeri deyirsən? Qorxma Siçan bəy, biz qaya üstü rəsimlərin də sirlərini çözərik. Mədəniyyət Nazirliyinin sifarişi ilə Tıq-tıq və dostları möcüzələr axtarışında maarifləndirici, çox hissəli animasiya filminin ikinci hissəsinin çəkilişləri davam edir. Azan Film Studiyasının məhsul olan ekran işinin ssenari müəllifi və quruluşu rejissoru Sultan Abbasbəylidir. Yaxın aylarda inşallah Qobustanın ikinci bölümü təhvil verməyə planlaşdırırıq. Bizim üçüncü bölüm haqqında çox güzel planımız var. İnşallah üçüncü bölümdə Tıq-tıq xanım deməli, işğaldan azad olunmuş Azıq mağarasına səyahət edəcək və orada çox maraqlı faktlar var. Onlar haqqında balaca tamaşaçılarımızı tanış edəcəyik. Filmin bəstəkarı Azər Acəskərli, rəssamı Kübra Binnətova, redaktoru Yusif Şeyxov, səs rejissoru Mehman Nadirov, prodüseri Mansur Şəfiyevdir. Animasiya filminin birinci hissəsində Cənub bölgəmizə səyahət edən Tıq-tıq xanım bu dəfə də balaca dostlarımızı nağıl dünyasına qərq edərək öz biliklərini onlara danışacaq. Aha, üzü Cənuba durmusan. Onda getdik Cənuba. Hazırsan? Tıq-tıq və dostları möcüzələr axtarışında animasiya filminin ikinci hissəsi 2021-ci ilin mart ayında tamaşaçılara təqdim olunacaq. Burada nadir quş növləri, ayı, maral, qaban, hətta bəbir də yaşayır. Bizim göyərçinlər də az deyil. İstəyirəm gedim onları tapıb tanış olam. Nigar Babayeva, Mədəniyyət Xəbərləri.